ABŞ-da müalicə alan Gənclər və İdman Naziri Azad Rəhimovun vəfat etməsi ilə bağlı xəbər yayılıb. Məlumatı dəqiqləşdirmək üçün Nazirliyin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova ilə əlaqə saxlayıb. O bildirib ki, Nazirin vəfat etdiyi ilə bağlı xəbərlər həqiqəti əks etdirmir. Lakin hazırda Rəhimovun vəziyyəti ağır qiymətləndirilir. Qeyd edək ki, Azad Rəhimov ABŞ-da ağciyər xərçəngi və qaraciyər sirrozundan müalicə olunur. Nazir yanvar ayında müalicə olunmaq üçün ABŞ-a yollanıb. O 8 aydır ki, səlahiyyətlərini yerinə yetirə bilmir.